Kaç yere Çerine Sungay'dan burada tıkasıda. Riyad'dan başlayır düz gelir. 20 yanvara kadar. Çok pis. Yani öyle esas değil, trasda yaradın xanım sürücüler. Gəldilər avtobus xəttini koydular bura. Maşınlar indi qabaq 4 dərəcə idi, indi 2 dərəcə, 3 dərəcə gedirlər. Səhər-səhərdən axşama qədər eyni probkadır. Arvadı bile qolu qıçı sındı. Heç şey olmadı. Şov bile çıxdı getdi işini alacaq. Deyir arvad girib də avtobus qatına girib vurub da nəyə girməz. Paytaxtın əsas problemlərindən biri yollarda olan tıxaclardır. Yollarda olan tıxacların aradan qaldırılması üçün bir sıra addımlar atılsa da, ancaq yenə də məsələ öz həll yolunu tapmır. Bir çoxları tıxacların yaranmasının səbəbini sərşitəsiz sürücülərdə və taksilərin düzgün qaydada avtomobillərini saxlamadığında görür. Bəzi xanım sürücülərin bunda rolunun böyük olduğunu əsas gətirənlər də var. Bəs görəsən, bu problemin aradan qaldırılması üçün nə kimi addımlar atılsa məsələ öz həll yolunu tapmış olar? Alqışlayıram ilk öncə bizim bu yeniliklər avtobus zolaqları məsələsini. Bu biraz tıxacları azaldan və əlavə bəzi problemlər çıxardan səbəblərdir. Həm alqışlayırıq, həm də ki belə deyək də biraz qınadığımız mövzular da var. Əsasən belə deyək də yeni velosiped zolaqları çəkilir ya elektromobil mini vasitələrdən istifadə olunur. Səsləyirəm ki şəxsi avtomobillərdən az istifadəni daha da artırsaq məncə bu növbəti bir çıxış yollarından biri ola bilər. Bəzi səriştəsiz həm xanım və bəy sürücülərimiz də var. Onun o deyir o gender bərabərsizliyi mövzusuna getmək lazım deyil. O sürücü xanıma və bəyə baxmır. Professional sürücüdürsə sürə biləcək. Nəticə itibarilə xanımlar üstünlüyü təşkil edir. Ona bütün xanımları qatmaq lazım deyil məncə. Xəzər doğuran bugünkü gündə 20 yanvardan özü ekologiya istiqamətində avtobus xəttidir. Gətdilər avtobus xəttini qoydular bura. Maşınlar indi qabaq 4 dərəcə gedirdi, indi 2 dərəcə, 3 dərəcə gedirlər. Bakubuslar, avtobuslar çox pis sürürlər, avtobus sürücüləri. Burada insanlar, yəni Sumqayıta gedən cəmaat üçün konkret, yəni olaraq bir nəqliyyat vasitəsi yoxdur. Bu manatlıq taksilər işləyir, mikroavtobuslar işləyir. Onda avtobus xəttini çəkiblər, biz o xəttə girə bilmirik. 2 bal 100 manat cəriməsi var. Avtobuslar çıxırlar, o birisi zolaqla sürürlər, bu zolaq boş olurlar. Cəmaatın üstünə maşın sürürlər. Arvadı vurdu, qolun içi sındırdı arvadın. Özü görürlər adam dayanıb baxmır. Elə nəyi var sürürlər. Nə qədər qaz var, basır pedalı gedir. Arvadı belə qolu qıçı sındı. Heç şey olmadı. Şov belə çıxdı getdi işini alacaq. Deyir arvad girib də avtobus xəttinə girib vurub da nəyə girməz. Arvad qoca var nə bilsin ki avtobus xətti çürdü, piyada xətti çürdü. Qoca arvaddır. Heç yazın qolun qıçı sındırdı çıxdı getdi. Bağlı hal-hazırda mən əziyyət çəkirəm də. Hansısa bir taksini gözləyirəm ki uzaq əraziyə gedim. Düzdürmü? Amma özümün maşınım olsa rahat nərəm öz maşınımdan da gedərəm. Pis baxmıram. Amma bəzi hallarda hə, elə xanım sürücülərimiz var ki, biraz fikirli olurlar yolda, qəza törədirlər. Məsələn, parkovkada normal parkovka edə bilməyən zaman həmin vaxtı da qəza törədirlər. Onlar da ki, nadir hallarda olur. Amma yaxşı sürücü xanımlarımız var. Çox pis. Yəni elə əsas deyil, trasda yaradın xanım sürücülərdir. Bəs tıxacların aradan qaldırılması istiqamətində sizcə nə kimi addımlar atılmalıdır? Bu əsas körpülərdə onu deyə bilmirlər də. Bu bir 20-si yanvar körpüsü düzgün çəkilməyibdi. Yəni bunu sağ sol qol verməli idilər o vaxtı, verməyiblər. Belə də vəziyyət pis, çox pis. Mən də özüm də maşın sürürəm, çox pis. Deyə 28-də gəlmişəm, özüm maşınımdan gələ bilmirəm. Probkanın dərdini. Evimizə çörək apara bilmirik. Bax gəlib burada yığışmışıq, bura 2 maşın, 3 maşın. Tezdən saat 8-dən buradayıq, hələ indi dolun maşın. Sizcə bu tıxacları doğuran səbəb nədir? Bilmirəm valla, bilmirəm. Kaç yerə, Çerinə Sumqayıtdan bura tıxacda, Riyaddan başlayır düz gəlir 20 yanvara qədər. Həməşə oldu, bir gün deyil ki, həməşə tıxacdır. Maşın sayının çoxluğu, yəni hər bir insanın düşən maşın sayı deyil, bir ədədirsə, yəni ki, bu demək olar ailədə bir 4-5 ədəd də ola bilir. Yəni bunun sayılığı çox olduğuna görə də tıxaclar çoxdur. Səhər saat 8-dən axşam demək olar ki, bir 6-ya qədər hal-hazırda görürsünüz də Sumqayıtdan gəlinir şəhərə istiqamətdə. Səhər-səhərdən axşama qədər eyni probkadır. Digər məsələlərə burada avtobus xətti çəkiblər. Biz bura obyekt işlədirik. Məsələn, mənim burada qabaqda aptekim var da. Həmin aptekə mal gəlir bizə depolardan. Maşını saxlayan kimi avtobus xəttində vururlar 100 manat 2 bal vururlar orada cərimə. Ona görə heç bir şeydə maşında gəlib malın boşaltmır.